təsadüf yaşatmaq olur normal qaydada. Mən bunu demişdim. İndi yenə deyirəm. Ay xoş demək. Yarım milyondan çox pul yığdın Aminə. Bəs o Aminə yığılan pul valideynlərinə verilmədi. O pul hardadır? Niyə o pulu qazilərə xəştəmirsən? Niyə o pulu bax göstərirəm də o Qüsardan o valideyn bir uşaq da doğasıdır. 5 uşağı var. Niyə o uşağın uşağını həyatda saxlamaq üçün 15-20 min pul lazımdır? Niyə 15-20 min xərci olub 15-20 min olmasa o uşaq öləsi uşaqlar var malicəsi 10 min, 5 min, 3 min ni uşaqlar. Niyə onların yüzünü həyata qaytarmırsınız? Ha? Niyə? Əcaba Baxşəliyevin yığdığı milyonlar hara getdi? Axı Baxşəliyevin yığdığı milyonlar o da həmən uşağa getməyib axı. Həmən uşağın düz banisə var ya, o nədir, institutun rəhbəri var ha, o uşaq var ya, o ölməyən uşaq hələ. Onun rəhbərinin əmisi oğlu da efirə çıxdı, video çəkdi. Onunla danışan mənim general qohum, nəsə adamım da, qohum deyil, prosto adamım da əlaqəyə çıxıbdı onunla. O adam deyib ki, onun cüzi bir xərci var. De, o milyon nə lazımdır? 5-10 minlik uzaqbaşı. Uzaqbaşı 5-10 minlik Türkiyədə orada-burada onu lazım olanı eləmək olar ona. Bu boyda pul yığmaq nəyə lazımdır? Yəni, yığla-yığla gedir. 4 milyon ortada pul yığıldı. Uşağın, uşağa 10 milyon, üzr istəyirəm, 4 milyon yığıldı. Uşağa, heç uşağa 10 min pul xərcləməyiblər. Mən uşaqların yaxın adamlarla danışmışam. 4 milyona yaxın yığılan pul, uşağa 10 mini xərcləməyiblər. Bu birisi uşağa da yarım milyondan çox pul yığılıbdı. Həmən uşağa da dünyasını dəyişdi. Və o pullar hara getdi? Niyə o pullar başqa uşaqların həyatda qalması üçün sərf edilmir? Bir xoş qədəm əvvəl ata oxşuyurdu. Ata oxşuyurdu. Özü də arıq ata oxşuyur. At var. Özünə baxanda nur tökür. At da var. Elçin Quliyevin aş saxladığı. Hansı ki işçilər atın yeməyini yiyirlər. Vəli ata ilə yemək verirlər ki, gəlir ki, onu işçilər də yiyirlər. Deyələm, ətələm, arıq atlar olur. Xoş qədəmin əvvəlki şəkilinə baxın, arıq ata oxşuyur. Əcaba, estetik əməliyyatdan bunu gözəlləşdirdik, verdik, doğuşa doğuzdurub, verdik ki, bundan canımız tutarsın. Amma getdi, özünlə də birini gətirdi Azərbaycana. Əzəm, ətələrim, doğuş da bir düzəməlli oxuyan adamış. Doğuşa iş eləməm, bəli, mən onun bir dənə mahnısına qulaq asmamışam doğuşa. Əzəm ətəm, o adama qulaq asıram ki, mən mahnısına. O adam doğrudan da kişi adam. Ya o xanım çox qeyrətli xanımdır. Mən belə adamlara qulaq asıram. Açıq deyirəm mən bu. Məhəbbət Kazımova qulaq asıram. Tacirə qulaq asıram mən. Başqa-başqa müğənir. Səxavətə qulaq asıram mən. Mən o adamlara qulaq asıram ki, onun keçmişi tə. Ola bilsin ha, manat mı? Aygün Kazımova, hansısa bir mahnısı var da. O adamın ürsümüyünə düşür. Amma yadına düşəndə ki, aya, bu belə əclaflıq elədi. Aya, bu falan kəsin altında yatdı. Aya, bu belə uğraşdıq elədi. Aya, bu nə bilim, ney nədir? Adam nifrət eləyir. Keçmişi onun həyatı yadına düşəndə adam o mahniyə də nifrət eləyir. Elə onun özünə də nifrət eləyir. Başa düşdünüzmü dəyərlənmədən? Yəni, mən bir